Bugünə qədər Yaşad Fondu 2881 şəhid ailəsinin evində olub. Bunu mətbuat konfransında Yaşad Fondunun rəhbəri Elvin Hüseynov bildirdi. Onun sözlərinə görə eyni zamanda 2700-dən artıq qazi ilə müxtəlif yerlərdə 300-dən artıq yataq xəstəsi olan qazinin mənzilində görüş keçirilib. Onu bildirmək istəyirəm ki, Yaşad Fondu tərəfindən bugünə kimi ölkə xaricində, yəni qardaş Türkiyə Respublikasına 76 qazimiz göndərilib. Onların 9-u vətənə geri dönüb, hal-hazırda 67 bizim qazimiz Türkiyə Respublikasından müalicəsini davam etdirilir və qazilərimizin, yəni ağır yaralılarımızın ölkə xaricində çıxarılması ilə bağlı fəaliyyətimiz davam etdirilir. O həmçinin bildirdi ki, Yaşad Fondunun 4 fəaliyyət istiqaməti var. Fonda toplanan vəsaitlər ən çox məişət şəraitinin yaxşılaşdırılması və tibb xidmətləri ilə bağlı xərclənir. Çünki ən çox müraciətlər bu istiqamətlər üzrədir.